Prezident İlham Əliyev Ağdam şəhər Meşə Parkında dağdağan ağacların əkilməsi mərasimində iştirak etdi. Burada ilkin deməli şəhərə gələnləri sakinlər üçün salınacaq 125 hektar böyük meşə parkı və Allah qoysa bərpa olunacaq Ağdam kanalı gəlib şəhərin içindən keçərək burada göl təşkil edəcək. Burada hansı tərəfdə? Bu göl bu hündür gördüyümüz kanaldır. Hansı ki bayraq qoymuşuq, o kanalın səviyyəsidir. O göl onun ətrafında olacaq. Kanal ondan sonra öz yolunu davam edəcək. Ətraf isə səviyyələri düzələcək və bu burada gözəl meşə parkı olacaq. Hansında ki istirahət gülsələri belə təşkil olunacaq insanların və ümumiyyətlə düşünürük ki, bura gələn turistlər də bu göl ətrafı və bu kanal vasitəsilə çox gözəl. Yəni şəhərə giriş böyük meşə massividir, bəli, böyük meşə massividir. Burada ümumiyyətlə məlum olduğu kimi erməni işğalçıları meşələrin, yaşıllıqların hamısını qırmışlar və heç bir yaşıllıq demək olar ki, qalmayıb. Ona görə də burada Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Aidiya İctimai Birliyi bu təşəbbüslə ilkin çıxış elədilər və əkinə də başlayıblar. Dağdağan ağacı Azərbaycanın simvolik ağacıdır və Ağdamda bu ağaclar bizi gözləyiblər. Ona görə şərəf olardı ki, siz ağacın dilini əkəsiniz.